Gələn ilin əvvəlindən tələbə təqaüdlərinin artırılacağı gözlənilir. Təhsil haqqında qanuna əsasən əyani təhsil alan doktorantlara, ali təhsil, orta ixtisas, ilk peşə ixtisas təhsil müəssisələrinin tələbələrinə və şagirdlərinə təqaüdlər təyin edilir. Lakin tələbələr bildirirlər ki, təyin edilən təqaüdün məbləği kirayə, nəqliyyat, eyni zamanda tədris üçün lazım olan ləvazimatların xərclərini ödəmir. Bu səbəbdən də bəzi tələbələr dərsdən sonra işləməyə məcbur olurlar. Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvü Ceyhun Məmmədov bildirib ki, təqaüdlər tələbənin minimum ehtiyaclarının ödənilməsi üçün nəzərdə tutulub. O, eyni zamanda ümumi təhsil prosesinin inkişafı üçün dövlət tərəfindən tələbə təqaüd krediti fondlarının və dövlət hesabına təhsil alan tələbələrin sayının artdığını da bildirib. Deputat həmçinin bəzi tələbələrin digər ölkələrlə müqayisədə Azərbaycanda tələbə təqaüdlərinin az olması fikrinə də aydınlıq gətirib. Azərbaycanda təhsilin əlçatanlığı istiqamətində xeyli iş görülüb. 15 il əvvəllə müqayisədə təhsil alanların sayı 2 qat artıb. Ölkə üzrə 50% tələbə dövlət hesabına təhsil alır. Bu da 30 min tələbə deməkdir. Elm və təhsil imkanlarının artırılması sayəsində daha bir vacib məqam müxtəlif adlarda olan təqaüd proqramlardır. Bunu gənc qızların təhsilinə dəstək layihəsi çərçivəsində təşkil olunan növbəti tədbirdə Elm və Təhsil Naziri Emin Əmrullayev çıxışı zamanı deyib. O bildirib ki, 4 il əvvəl bu layihəyə sadəcə bir neçə sahibkar dəstək olurdu. Bugün isə say xeyli artıb. Emin Əmrullayev qeyd edib ki, bugün Təhsilin İnkişaf Fondunun əməkdaşlığı ilə gənc qızların təhsilinə dəstək layihəsinin təşkili daha institusional forma alıb. Cari ildə bakalavr səviyyəsində təhsilə 60 minə yaxın tələbə qəbul olub. Oxşar statistika magistratura səviyyəsində də müşahidə olunur. Ali təhsil alan şəxslərin yarısından çoxu dövlət sifarişi ilə təhsil alır. Həmçinin sosial həssas qrupa aid tələbələrin də təhsil haqları dövlət tərəfindən qarşılanır. O vurğulayıb ki, tələbələrə təqaüd verilməsi istiqamətində sistemləşməyə ehtiyac var. Xaricdə təhsil üzrə dövlət proqramı çərçivəsində bu il 500 nəfər xaricdə təhsil almaq imkanı əldə edib. Ümumilikdə 150 nəfərdən artıq təqaüdçü dünyanın 10 ən yaxşı universitetinə qəbul olub. İnanıram ki, bir neçə il sonra onların Azərbaycana qayıdaraq fəaliyyətini davam etdirməsi ölkəmiz üçün böyük əhəmiyyət daşıyacaq. Bu il Qarabağ Universitetində bir neçə dövlət proqramı məzunu tədris prosesinə qoşularaq əmək fəaliyyətinə başlayıb. Bu məzunlar Azərbaycana qayıdaraq əmək bazarında rəqabətli mühit yaradacaqlar deyə nazir qeyd edib.